Sən getdiniz o boşanma məsələsini həll elə, ora qol çək. Açar gəlməyincə, bu kağıza qol çəkən döyürəm. Məhkəmədə görüşərik. Talib oğlu Solmaz Kərəm qızı ilə evlənməyə razısınız? Bəli. Atam oğlu ilə Ataş Yavər oğlu ilə evlənməyə razısınız? Mən. Ataş qaybaq qatığa qarışdı. Slavyanka sularının xüsusi sponsorluğu ilə yaxşı olar. Bu şənbə saat 22:00-da.